Arzum nədir? Cavan uşaqdır. Heç nə həkim olacam. Sonra diplom alım, sonra neynim, evlənim, uşağım olsun, evim olsun, pulum olsun, hərdən bir ildə bir dəfə xaricə gedim. Bitdi arzu. İnsan adlı varlığın arzusuna bax. Bunların hamısını elə, həkim də ol, diplom da al, evin də olsun, maşının da. Allah eləsin, hər ay gedəsən xaricə gəzməyə. Amma bundan ibarətdirmi? Sən insanın bütün şadlığı, sevinci, potensialı buna hesablanıbmı? Çünki həyatdan aldığı ləzzət azdır. Ən çox bunu da nə 3 milyonum olsun, 5 milyonum olsun. Sən 5 milyona sığırsan, nə neçə milyonum olsun, neçə yüz minim olsun. Bunların hamısı olsun, Allah eləsin, olsun. Rahatlıq tapasan, amma bununla kifayətlənməyəsən. O qədər sevinəsən, həyatdan şad olasan, deyəsən bu sevincin maksimumunu istəyirəm. Allah da baxır, müamilə eləyir.